Ölkə başçısı son günlər bir sıra müsbət addımlar atıb ölkədə. Sizcə daha hansı problemləri həll etməyə ehtiyac var? Həll olunmalı çoxlu problemlər var. Məsələn? Biz Bakını qorumalıyıq. Yəni ki, elə eləməliyik ki, binalarımız möhkəm olsun, onlar zəlzələlərdən titrəməsinlər, çökməsinlər. Amma Bakı şəhərində köhnə binaların, demək olar ki, əksəriyyətinin zirzəmilərində, texniki zirzəmilərində döyük dəyişikliklər aparılıb, aparıcı və fundamental divarlar sökülüb, dağıdılmışdır. Layihədə olmayan, binanın ilkin layihəsində olmayan işlər görülmüşdür. Yəni ki, ondan çox fərqli bir mənzərə yaranıbdır. Deməli, bizim binalar Allah uzaq eləsin, az maqnitudalı zəlzələlər nəticəsində dağıla bilərlər. Ya, ciddi problem nə var bu da ölkədə? Ciddi problem gənclərin işsizliyi. Məncə bu ciddi problemdir. Gənclər işlə təmin olunsa, məncə daha yaxşı olar. Ver bir ay. Siyasi məhbusları azad eləməlidir məncə. Mən seçkilə olan saxlaşarlıqların qarşısındayım. Bakısı bir sıra müsbət addımlar atıb. Sizcə daha hansı problemi həll etməyə ehtiyac var? Hansı müsbət addımları? Məlumatınız yoxdur? Yox, hələ ki. Ölkə başçımızın Allah canını sağ eləsin. Bütün vaxtları da, bütün vaxtlarında xalqımızın rifahını yaxşılaşdırmaq üçün çox gözəl qərarlar verir, sərəncamlar verir. Belə başa düşürəm ki, bundan sonra da bizim respublikamızda, dövlətimizdə iqtisadi cəhətdə inkişaf olduqca çox gözəl sərəncamlar da verəcəkdir. Elə o mehman falan onları çıxarsa elə bəsdir bizə, məncə. Valla o hökumət başçısından lazımdır o addımları atır, yaxşı addımları atır. Hansı problemimiz var ki, onu həll etmək lazımdır? Valla mənim problemim yoxdur. Daha nə eləmək? Məsələn, hansı problemimiz var ki, onu ölkə başçısı həll etməlidir? Problem deyəndə ki, problem yoxdur, yəni hər şey normaldır. Yəni, hər şey qaydasındadır. Hər şey qaydasındadır. Ölkə başçısı bilir ki, nə eləmək lazımdır, düzgün addımları atır. Sizin başqa problemi yoxdur sizcə ölkədə? Ölkədə xeyir. Ümumiyyətlə, sizin probleminiz var nəsə? Problemim yoxdur. Heç nə yoxdur? Cənab Prezident hər şeyi düzgün bilir, nə eləmək lazımdır və düzgün siyasətini... Baxın, belə deyim, bu dəqiqə sizin hansı probleminiz var ki, onu həll etməyə ehtiyac var? Bu dəqiqə Qarabağ problemidir. Yox, sizin bizim şəxsən, özü Azərbaycanın vətəndaş kimi deyirəm. Vətəndaş kimi bizim obşu Azərbaycanın problemi Qarabağ problemidir. Qarabağı bilirəm, Qarabağ artıq 30 ilin problemidir. İnşallah o da, sizdən gedir. İnşallah o da prezidentin sayəsində alınacaq. Qarabağ hər kəsin problemi. Sizin şəxsən nə probleminiz var indi vətəndaş kimi? Heç bir problemim yox. Düzünü sən bilmirəm. Bilmirsiniz? Yox.